Hello everybody. So do I, nice do I testinin 60-dan 90-a qədər olan testlərinə baxacağıq. 61-ə baxaq. All children like watching cartoons. Bütün uşaqlar, deməli, multiplikasiya izləməyi xoşlayır. Təsdiq cümləsidir. Təsdiq cümləsi nazə ilə başlayamaz. D olmaz. C-də inkarlıq var deyə olmaz. B-də aizə təsdiq cümləsində işlənməz. E-də də, də inkarlıq var olmaz. A düzdür. So does and Sonra keçək 62. I have never seen such a beautiful place. Mən heç vaq belə gözəlliyə görməmişəm. Never heç vaq sözü həmişə təsdiq cümləsində işlənir, amma cümləni inkarə çevirir. Yəni bu cümləm inkar cümləsidir. A variantı olmaz, E variantı olmaz, so ilə başlayılamaz inkar cümləsinin qısa cavabı. Sonra keçdik. Başqa nə? çıxa bilərəm. Have have veribdi, köməkçilər havedir. Demək, do, does işlənməz. CD getdi. B üçün variantı. Naizə have, I am çinin məndə. Sonra testdə 63 63-ə. 63-cü testdə John never makes notes of a lecture. This is John heç vaxt mühazirənin qeyd mühazirədən qeyd tutmur. İndi baxaq. Never veribdi. Yenə keç e, inkar cümləsidir. İnkar cümləsində to işlənməz, a olmaz. Sura B variantı, C variantı olmaz, çünki bat olan tərəfdə bir tərəf inkar, bir tərəfdə təsdiqdə olar. Bunu da inkar də verib, hər iki tərəfin inkar də olmaz. To təsdiq cümləsində işlənməz. E, İşlənər, amma bu təsdiq cümləsi deyil üstəlik. Ona görə olmaz. E də sol verib də olmaz. B düzdür. I don't make notes. Yəni həmçinin mən də not tutmuram. Qeyt tutmuram. 64-ə baxaq. I haven't spoken with the members of the delegation yet. Deyç mən hələ, ə, deməli, members of the delegation, pardon. Deyil, mən hələ, ə, deməli, nümayəndələrin üzlərinin ə, görüşməmişəm, danışmamışam. İndi baxaq, haven't veribdim. İnkardadı. İnkardadsa I z ilə başlayan marxnaldı. Cümlə z ilə başlanmaz. D-də to verib, D olmaz. Sonra Y-də inkar yoxdur, amma A izə verib, D olmaz. Sonra çəsdik, e, A variantı ilə C-nin arasında qaldım. A-da did verib, amma üstə have-dı köməkçi felim. Ona görə cavab olacaq C variantı. Sonra keçək 65-ci suala. Jill won't be late. Jill yubanmayacaq. Won't inkar cümləsi olduğunu göstərir. Demək, ki, inkar cümləsidirsə, A variantı olmaz, to verib. Sözü C variantında bat vardı. Hər iki tərəf inkar də olmaz. Bat varca bir tərəf inkar, bir tərəf təsdiqdə olar. D variantında naizə vont. Bir cümlədə də iki inkar olmaz. Qaldım B ilə Y-nin arasında. Y bəndi olmaz. Vər verib üstə vont, yəni bilin keçmiş zaman forması, e, bildi, gəcəcə zaman formasıdır. B düzdür. Her friends vont Isa. Isa inkar cümləsinə işlənildi. B düz olandır. 66-ya baxaq. 66-cı sualda she won't invite Alek to the party. O Alek-i partiyə ə, dəvət ə, etm Nəyini, etməyəcək. Deməli, wont yərib yenə inkar cümləsidir. A variantı təsdiqdədir. A izə təsdiq cümləsində işlənməz. Sonra D variantında olsa inkar də işlənmir. D də to inkar də işlənmir. E-də bat veribdir. Hər iki tərəf inkar də olmaz. B düzdür. She won't invite Jack Iza. O da həmçinin Jacki dəvət etməyəcək. 67-yə baxaq. We couldn't remember the address. Biz e, ünvanı xatırlaya bilmədik. Xatırlaya bilmədik. İndi inkardə verilibdi. A variantı olmaz. E, i̇nkar cümləsində to işlənməz. B variantı olmaz. O da inkar cümləsində işlənməz. C, D variantında can veribdi, amma üstə kultdur. E variant olmaz. Başa olan tərəfdə bir tərəf təsdiq, bir tərəf inkar olar, amma hər iki tərəf inkar da olmaz. C düzdür. Z not meňbəyi. Ayza, onlar da həmçinin xatırlaya bilmədilər. Sonra 68 He doesn't like to play deyir ki, onlar bu oyunu, o bu oyunu xoşlamır. İnkar cümləsidir. Demək, also işlənməz inkar cümləsində but e, verib e variantında hər iki tərəfin çərdə olmaz dey olmaz. To in çərdə olmaz dey olmaz. B variantında did verib dey olmaz. A düzdür. Bataydır. Amma mən xoşlayıram. Sonra 69. She asked me to go with her. Deyə o məndən xahiş etdi ki, onunla gedim. İndi baxaq. Təsdiq cümləsidir. Nayzə olmaz. B variantı, D variantı olmaz. Sonra keçdik. E, İkinci tərəf baxaq. A variantında incharda veribdi, olmaz. C variantında and so did they. Həmçinin onlarda C düzdür. E variantında but they also didin also incharda işlənməz dey olmaz. C düzdür. Sonra 70. My cousin has made good progress in chemistry lately. Deyək, mənim közənim kimyada ə, çox yaxşı ə, inkişaf aparıbdı son vaxtlarda. Yəni çox yaxşı qiymətlərlə söhbət gedir, böyük ehtimal. İndi baxaq. Təsdiq cümləsidir. Naizə olmaz. A, B getdi. A izə də olmaz təsdiq cümləsində. Qaldım C ilə D-nin arasında. Üstə həz veribdi. Demək ki, məç fel have hasdir. D olmaz. D düzdür. So has mine. Mənimki də. Sonra keçdik. 71-ci testdə My sister is a child. Mənim qayçım qayçım e, iti deyil. E, i̇nkar cümləsidir. To olmaz inkar cümləsində. So ilə başlayan maram, J ilə də getdi. Sonra keçdik. E, hers verb verib, E variantda verb verib veribdir. D səhvdir. Üstə R veribdir. A düzgün variant olacaq. Nazə are hers. Sonra 72. Next moving to London. Nik Londona gedir. Təsdiq cümləsidir. Təsdiq cümləsidirsə Deməli, zətn təsdiqdə verilib də. İndi ing-li felişlənibsə bu izdir. Başqa bir şey ola bilməz. Has verə bilmərəm, çünki hasdən sonra peçi formasında fel gəlir. Ona görə 4 1 səhvdir, 2 3 düzgün variant olacaq. Cavab D. Sonra 73. Marks looking for another job. Mark digər bir iş axtarır, başqa bir iş axtarır. Yenə ing-li fel gəlib. Has olanma. Hasdən sonra ing-li fel işlənmir. Peçi formasında felişlənir. 2 və 3 getdi. 1 4 cavabımız olacaq E variantı. Sonra 74. He hunted cut some some wood to make a fire. Deyir ki, ovçu od qalamaq üçün bir az odun kəsdim. İndi baxaq. Təsdiq cümləsidir. Təsdiq cümləsində inkar işlənə bilməz, 3 olmaz. A izədə işlənə bilməz, 4 də olmaz. Qalanlar qaldı. 1 2 5. Düzgün variantı A düzdür. Sonra keçdik 75-ə. Mary put much salt into the soup. Mary süpa çox duz atdı. İndi baxaq. Təsdiq cümləsidir. Yenə izə işlənməz təsdiq cümləsində 2 olmaz. Sonra 4-ün çardadadır dey olmaz. 1 3 5 düzgün variant olduza B. 76-da they haven't formally announced their engagement yet. Deyici onlar rəsmi olaraq nişanlandıqlarını hələ bəlli etməyiblər. Yəni bildirməyiblər. İndi baxaq. haven't veribdi. İnkardadır cümləm. So olmaz. B variantı getdi. Sonra to inkardə işlənməz deyə getdi. Az də təsdiqdə işlənməz deyə getdi. Demək, üstdə həm veribdsə, Naizə nice have be. Burada did verib. A da ona görə səhvdir. Cavab C oldu. 77-yə baxaq. I have never heard such music. Mən heç vaxt belə bir musiqi eşitməmişəm. Eşitməmişdim. İndi baxaq. İnkar cümləsində never olduğuna gö görə indi baxaq, so e ilə b apardı. Çünki inkar cümləsini düzəldənməz. I zə cümlənin əvvəlində işlənməz. Qaldım I ilə c-nin arasında. Üstə have-dir köməkçi felim. Demək did olmaz, a da getdi. C düzdür. Nazə nice, have I. Sonra 78-ə baxaq. Who had to leave the party? Dəzsə kim partini tərk etməli idi? Nayzə of us has veribdi. Üstə had to veribdi. Zaten has işlədəmərəm. Accept. Sonra qaldım digər variantlar arasında. Demək, had to veribdi keçmiş zamandadır. Had to have to. Bunların sual forması heç vaxt özüyünlə düzəlmir. Yəni had to-nun sual forması had-in özüyünlə düzəlməz. B ilə C səhvdir. Tu ilə düzəlməz. Bu to inçi zamandır. Did olacaq. Had to-nun keçmişdə məsələn sual forması ya da inkar forması did köməkçi felinlə düzəlir. Ona görə bunun qısa cavabı da did ilə olacaq. Cavab D. Harry did. 79-a baxaq. Who has to inform them? Kim onlar məlumatlandırmalıdır? Bunu, burada da has to inçi zamanda verilib. Yenə özü ilə sual inkar düzəldənməz. Had olanlar, has olanlar, have olanlar getdi did verənmərəm de variant ona görə getdi çünki keçmiş zamanda deyil b düzdür bill does inki zamanda da has has to ya da have to nun sual və incar formasıdır do does çömək feillərlən düzəlir ona görə qısa cavabı da verəndə do doesdan istifadə edirik 80 i wonder what the chief means mən deyir e, demək e, sədrin nə demək istədiyini merak eləyirəm yaxşı e, indi baxaq Təsdiq cümləsidir. Təsrif dənəsində aizə işlənməz a səhvdir. Naizə no, işlənməz qısa cavab olaraq to tə inkarda işlənməz deyə getdim. Sonra but vidu deməyəm. Hər iki tərəf təsdiqdə olmaz but olanda c düzdür, so du və həmçinin bizdə. Sonra 81-ə baxaq. I don't know. How to help her? Mən ona necə kömək edəcəyəm? Bilmirəm. Don't inkarda olduğunu göstərir. İnkar cümləsidirsə, demək to olmaz inkar cümləsində A səhvdir. I z ilə başlayanmaz cümləm o da səhvdir. Sonra so ilə başlayanmaz inkar cümləsidirsə, e variantı olmaz. But olan tərəfdə, tərəfin inkarda olanmaz. C düzdür. Nobody is, anybody is. Hamsinin e, heç kim. Başqa heç kim də bilmirdi, yəni. Sonra 80. I don't know what to do in this situation. Deyir mən bu vəziyyətdə nə edəcəyimi bilmirəm. Don't verib yenə inçardadır. İnçardadsa so işlənməz, a də getdi. Sonra to inçar cümləsində işlənməz, c də getdi. I zə ilə cümlə başlanmaz, b də getdi. D variantı olmaz. Batonun tərəfdə hər iki tərəfi inçarda olan olmaz. E düzdür. Naizədəz eyni bədel c-yə. 83. You never work On səti deyis. Never verib inkardadır cümləm. İnkardadsa so işlənməz. 2 səhvdir. Sonra 3 e, also inkar cümləsində işlənməz. 1 ilə 4 düzgün variant qalmış oldu. O da D variantı. 84-ə baxaq. You never answer his message. Sən onun mesajlarına heç vaxt cavab vermirsən. Never veribdir inkardadır. İnkardadsa so işlənməz. Also inkar cümləsində işlənməz. 1 3 cavab olacaq E variantı düzə keçdik 85. Jane's father never let her uh, her daughter drive uh, never let her daughter drive his car. Mm Hıh. -hmm. Ceynin atası uh, onun qızına heç vaxt icazə vermir ki, maşını onun maşınını sürsün. İndi baxaq. Uh, ne uh, vardı? İnçarda idi. İnçarda dirsə so işlənməz, to işlənməz. 1 4 düzün variantı olacaq. Sapdı. Sonra 86. Julius Marsden never let her uh, her go on a trip. Julian anası heç vaxt ona gəzintiyə getməyəcəksə vermiş. Demək, Nevə vardı, yenə içərdadır. So olmaz, uh, bir də to olmaz. Cavab oldu 1 üç, o da E variantı. Sörov çəşti 87. Nick has adapted himself to his surroundings. Deyir ki, Nick uh, deməli ətrafındakılara, deməli, özə adaptə olmuşdu belə deyək. Ə, yəni təsdiq cümləsidir, inkar olanları çıxırıq B ilə C getdim. Qaldım bu, bu, bu birləşirlərin arasında. A variantında söz sırası pozulubdur. D ilə E-nin arasında qaldım. Həz veribdi üstə, demək did olmaz. Cavab E variantı. She so has she. Sonra keçdik 78. She never behave so. O heç vaxt belə davranmır. Never vardı inkardadır. So olmaz demək ki, to olmaz. C olmaz. Söz sırası pozulubdur. Sonra keçdik e olmaz. İnkar cümləsində olsa işlənmir. I never behave so. Ayza dedi düzdür. Sonra bu arada te variantındakı sol, qısa cavabın so sosu deyil də belə deyək. Burada zərf anlamında, yəni elə belə anlamında işlənibdi. 89-a baxaq. Mike has forgotten has forgotten to shut the windows. Mike pəncərləri örtməyi unutmuşdu. İndi unudub. İndi baxaq. Təsdiq cümləsidirsə, inkar olanlar çıxırıq. B getdi, C getdi də getdim. A dan bat olan tərəfdə hərçə tərəf, tərəf təsdiqlə olmaz. E düzdür. So has Jack. 90. My mother always gives me good advice. Anam mənə həmişə yaxşı məsləhət verir. İndi e, təsdiq cümləsidirsə incar olmaz, B olmaz, D olmaz, E olmaz. Qaldım A ilə C-nin arasında. A olmaz, çünki bat olan tərəfdə hərçə tərəf, tərəf təsdiqlə olmaz. C düzdür. So does Nick. Həmçinin Nick-də